Moskva vilayətində Federal Təhlükəsizlik Xidmətinə məxsus avtomobillər yanıb. Bu barədə jurnalist Denis Kazanski Ukrayna kəşfiyyatına yaxın mənbələrə istinadən məlumat verib. Onun sözlərinə görə, avtomobillər xüsusi təyinatlı mərkəzin rəhbər heyətinə məxsus olub. Videodan görünür ki, eyni vaxtda ən azı 4 avtomobil yanıb. Jurnalist qeyd edib ki, son günlər Rusiya məmurlarının və hərbiçilərinin avtomobillərinin qəsdən yandırılma halları artıb. O cümlədən 95-ci Brigadanın Leningrad vilayətində və 82-ci Radiotexnika Brigadasının Smolensk vilayətində hərbiçilərin avtomobilləri yanıb. Artıq Rusiya hərbiçiləri Ukraynaya qarşı müharibədə iştirak etməyə razılaşdıqları təqdirdə öldürüləcəkləri ilə hədələndiklərini deyirlər. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı isə bir qədər əvvəl məlumat vermişdi ki, Rusiyalı hərbiçilər kütləvi şəkildə işdən çıxmaq üçün raport yazır və Ukrayna ərazisində hərbi əməliyyatlarda iştirakdan imtina edirlər.